Uşağın anadan olmasına görə bir dəfəlik müavinəti almaq üçün hansı sənədlər lazımdır? Bir az dayanıqlı və operativ sosial təminat agirliyinə istinadən xəbər verir ki, bu zaman aşağıdakı sənədlərin toplanması vacibdir. Yaşayış yerindən ailə tərkibi barədə arayış. Uşağın doğumu haqqında arayış. Doğum haqqında şəhadətnamə. Valideyn və uşağın şəxsiyyət vəsiqələri. Nikah haqqında şəhadətnamə. Xatırladaq ki, fevral ayından uşağın anadan olmasına görə sosial müavinətin məbləği artırılaraq 200 manat olub.